Məndən incimesin yol kaburanlar. Təbrik'e bir mesaj yazan vuranlar. Ay arxa cəhbədə mətin duranlar. O yeni ilimiz Novruza qalsın. İnsanlıq vətən üçün ölmək deyilmi? Şəhidi baş tacın bilmək deyilmi? Bircə il, bircə gün demək deyilmi? Qoy yeni ilimiz Novruza qalsın. Hamı Kəlbəcərə elli gedərik. Laçına o başdan yerli gedərik. Novruzda Şuşada yallı gedərik. Qoy yeni ilimiz Novruza qalsın. Qarışdılar barıtların ətrinə, qurban olum adlarının sətrinə, yalvarıram, yalvarıram şəhidlərin xətrinə, qoy yeni ilimiz Novruza qalsın.